Sabahınız xeyir olsun dostlar. Xəzərə baxırsınız səhər mərkəzi yeni iş həftəsində yeni enerji ilə sizin qarşınızdadır. Bu həftədə maraqlı, pozitiv qonaqlarımız olacaq. Hər şey əla olacaq. Kim hansı işin dalıca çıxırsa evdən işiniz avand olsun. İmkan verim dostlarım da salamlaşsın. Sonra bugünkü maraqlı, çox maraqlı, möhtəşəm qonaqlarımız haqqında sizə məlumat verəcəm. Sabahınız xeyir dostlar. Bugün ayın 21-də, iyun ayının 21-i rəsmi olaraq yay fəsli girir. Arzu edirəm ki, bu yay isti və küləksiz keçsin. İş günü də ilk iş günüdür və bu iş günündə hər birinizə uğurlar, gününüz aydın olsun, işləriniz yağ kimi geçsin. Mənə əslində doğrudan maraqlıdır ki, siz bax, biz bura gələndə hamımız səmimi deyirik ki, yuxum gəlir. Kameralar işləyən kimi bunlar deyirlər ki, salam, biz pozitivik, bizim yaxşı enerjimiz var. Mən yaxşıdır enerjim. Əslində enerji yaxşıdır. Biz yatmaq hamı istəyir, yəni yuxu üçün, yəni... Həkimlər deyirlər ki... Yataram, nə istəsəm verəm. Yox, belə bir deyim var ki, nə qədər çox yatsan, o qədər yuxu çox almış olacaqsan. Həkimlər də deyirlər ki, 8 saatdan çox yatan adam əzgin olur bütün gün ərzində. Bunu nəzərə alaraq, səhər tezdən durursunuz, televizor yandırırsınız, Xəzərə baxırsınız, səhər mərkəzində biz də sizə deyirik, sabahınız xeyir olsun, bizim müsbət enerjimiz var. Və mütləq buz kimisi ilə üzünüzü yuyursunuz, çünki bu stresi azaldır və günə daha gümrah başlamamızı təmin. Və axşamlar süt dumanını qəbul edirsiniz. İndi o olan var, olmayan var. Onu yalan deyərəm. Hərtəs imkanına görədir də indi biz çatım uşaqlarım. Bəli, səhər tezdən buz kimi suyla, soyuq suyla üzünüzü yiyin, bu stresi azaldacaq və günə gümrah başlamanızı təmin edəcək. Səhər mərkəzinə baxırsınızsa, artıq bu gümrahlığın üstünə bir az da pozitiv enerji gələcək. Çünki bugün çox maraqlı qonaqlarımız var. Bugün Ümdünya musiqi günüdür və təbii ki, səhər mərkəzi musiqili olacaq. Musiqili qonaqlarımız Zəhra Bədəlbəli, piyanıcı və şairə, hamımızın çox tanıdığımız, çox yaxşı tanıdığımız istedadlı xanım və Nurlan Növrəsli, Arslan Növrəsli və Kərlan Növrəsli qardaşları. Bugün bizim studiyamızda Növrəslilər. Növrəslilər. Bəli, bugün bizdə olacaqlar və çox maraqlı ifalar olacaq. Bilmirəm, Nurlanın bir mahnısı var, Gecə Valisi. Mən həmişə maşında o mahnını dinləyirəm. Bir də Gecə Düşər və Limanda. O üç mahnını mən həmişə dinləyirəm. Yox, biz hazırlaşmamışam bugünkü verilişəm, mən belə baxmışam. İndi bilmirəm, bugün hansı? Bugün hansı, onlardan hansını ifa eləyəcək, amma ifa etsə sevinərəm. İstənilən halda bizə baxın ki, günə... Zövqlü musiqi ilə başlayasınız. Xəbərlərimiz də var. Koronavirusdan bağlı xəbər həmişə olduğu kimi məndədir. Koronavirus infeksiyasına 57 yeni yoluxma faktı qeydə alınıb. 88 nəfər müalicə olaraq sağalıb. Ölüm hadisəsi cəmi bir nəfər də baş verib, vəfat edib. Allah rəhmət eləsin. İnşallah ki, azala-azala gedir say və hər şey daha yaxşı olacaq. Belə bir məlumat var. Xəbər var daha doğrusu. Rəsmi... Vandam Lezgin Konya. Onu artıq hamı bölüşüb, Van Damın oynamağını da, yəni Van Damın şəxsi həyatı artıq bütün azərbaycanlıların maraq dairəsindədir. Hələ o qədər popülər olmamışdı Van Damın ölkədə. O filmlərdə bu qədər tanınmamışdı, nə qədər ki, bu qudalıqla tanındı. Amma yox, mənim rəsmi məlumatım var. Aha, buyur. Rəsmi hazırlıqlarımız başa çatdıqdan sonra Şuşada baş konsulluq açılacaq və Türkiyənin Xarici İşlər Nazirliyi olaraq ən qısa zamanda ora əməkdaşlarımızı göndərəcək və Şuşada Azərbaycanla bərabər Türkiyə bayrağı da dalğalanacaq. Bunu Türkiyə Xarici İşlər Nazirliyinin təşkilatçılığıyla iyunun 18-20-sində Türkiyənin Antalya şəhərində keçirilən Antalya Diplomatiya Forumunun bağlanış mərasimində çıxış eləyən Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu jurnalistlərin suallarını cavablandırarkən bildirib. Nazir deyib ki, Türkiyənin Şuşada baş konsulluğunun açılması başqa bir məna kəsb eləyir. Və iki lider tərəfindən imzalanan Şuşa bəyannaməsini dəyərləndirən Çavuşoğlu deyib ki, bu sənəd Türkiyə ilə Azərbaycan arasındakı ittifaqın ən yüksək səviyyədə olacağının sübutudur. Bəli. Bizim şübhəmiz yoxdur, biz sevinirik, dəstəkləyirik. Gəlin indi sürətimizi izləyək, sürətdən sonra studiyamızda qonağımızla bir yerdə söhbət edəcəyik. Bəlkə olun, buyurun. Bakı şəhəri 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Nəsimi heykəlinin yerləşdiyi bağda biz Xarı Bülbülü Çəkiliy adlı tədbir keçirildi. Tədbirin məqsədi böyüməkdə olan gənc nəsildə vətənə, torpağa məhəbbət hisslərini artırmaq, vətənpərvəlik ruhunu təbliğ etmək, milli mənəvi dəyərlərimizi qorumaq, uşaqların yaradıcılıq qabiliyyətlərini inkişaf etdirmək və istedadlarını üzə çıxarmaqdır. Tədbir təşkilatçısı 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Lalə Qəti öz fikirlərini bildirdi. Biz artıq neçə vaxtdır ki, gözəl bir layihəyə imza atmışıq. Biz xarı bülbülü çəkirik.
Gördüğünüz kimi burada xarı bülbül böyük maketleri hazırlanıb. Ve o maketler üzerinde bizim istedatlı rəssamlarımız, gənc rəssamlarımız müxtəlif mövzularda işləyirlər. Tədbirdə mərkəzin rəsim və dekorativ tətbiqi sənət dərnəyinin üzvləri böyük və kiçik xarı bülbül fiqurlu maketlərin üzərində maraqlı kompozisiyalar işlədilər. Müxtəlif mövzularda çəkilən rəsimlərdə Qarabağ abidələri, Qarabağ xalçaları, Qarabağ mədəniyyəti, Qarabağ atları, Qarabağ milli geyimləri və s. təsvir olundu. Bundan başqa tədbirdə mərkəzin istedadlı uşaqları vətənpərvərlik mövzusunda konsert proqramı ilə çıxış etdilər. Tədbirdə Azərbaycan Respublikası Təhsil Nazirliyinin Məktəbdən Kənar Fəaliyyətin Təşkili Şöbəsinin müdürü Elnur Əliyev, Bakı Şəhəri Nəsimi Rayon İcra Hakimiyyəti Başçısının birinci müavini Gülarə Verdiyeva, Azərbaycan Respublikasının xalq rəssamı Arif Hüseynov, əməkdar incəsənət xadimi Ziyadxan Əliyev və digər təşkilatlardan qonaqlarda iştirak etdi. Bugün bax bu Bakının gözəl yerində, Nəsimi meydanında gənc rəssamlar xarı bülbül işləyirlər. Bilirsiniz ki, bu çox maraqlı bir şeydir. Bu yaşlı uşaqlar, böyüyü də var, kiçiyi də var. Onlar xarı bülbülü çəkəndə hesab edir ki, bütün Qarabağın simbolunu çəkir. Xəzərə baxırsınız, səhər mərkəzi davam edir və vaxtımız sponsor vaxtıdır. Sponsorlarımızdan danışırıqsa, təbii ki, təbəssüm çayından danışmamaq olmaz. Çünki bayaq Tural soruşur ki, haradan tapırsınız bu pozitiv enerjini? Təbəssüm çaylarından. Dadı bergamot ətri və rəngi ilə təbəssüm çayların tam bir yenilikdir. Ləzzətli özünüzə təbəssüm bəxş edən əsl Ceylon keyfiyyətli iri yarpaqlı təbəssüm çayları süfrələrimizə yol açıb və hamımız günə bir fincan təbəssümlə başlayırıq. Çünki artıq təbəssüm vaxtıdır. Digər sponsorumuz Baku Medical Plaza Klinikası Samin Samin Estetik Mərkəzidir. Belə ki, gözəllik anlayışı şərt olmaq olsa da gözəl görünmək hər kəsin arzusudur. Təbii gözəlliyin açarı isə rinoplastikada gizlənir. Yəni deyirlər ki, burun əməliyyatından sonra şəxsən mən çox dəyişmişəm. Ən çox insanı dəyişdirən burun əməliyyatıdır. Azərbaycanın... Deyən sən Verazalı oxuyacaqsan. Azərbaycanın təbii rinoplastik əməliyyatlarında uğurlu həkimi Samin Samin sizə Baku Medical Plaza'da gözəlliyinizi geri qaytarmağa kömək edəcək. Uzman doktor Samin Samin estetik cərrahiyyənin hər növ əməliyyatları ilə sizin yolunuzu gözləyir. Əlaqə nömrəsi 050-600-0444. Digər sponsorumuz isə gözəl saçlara sahib olmaq istəyənlərin köməyinə çatır. Bu, Orhan Güllüdür. Gözəl saç arzusunu sizdə Azərbaycanın ən tanınmış 8000-dən çox saç həkimi təcrübəsi olan Baku Medical Plaza'nın yeganə saç həkimi mütəxəssisi Orhan Güllü gerçəkləşdirəcək. Profesional xidmətlə dünya standartlarında ən son yenilikləri ayağınıza gətirən Orhan Güllünün qəbuluna yazılmağa tələsin. Qeyd edim ki, konsultasiya ödənişsizdir. Əlavə məlumat üçün 055-807-80-90 nömrəsinə zəng edin. Əgər uşaqlarınızda iştahsızlıq, ürək bulanma, gecələr yatan zaman ağız suyunun ifrazı, dişləri qıcama kimi əlamətlər varsa, uşaqlar üçün xüsusi hazırlanmış verazol tublarından istifadə edə bilərsiniz. Verazol tubları yerli təsir göstərərək kliniki nəticənin tez əldə olunmasını təmin edir. Böylər üçün tablet formasında mövcuddur. Verazol sağlamlığın keşiyində olur. Mənim sənə növbəti sponsorum Polvdan biləcək. Siz mütləq şaflo basmati düyüsünü alın və yoxlayın. Çünki Tayqa ticarətin təqdim etdiyi şaflo basmati düyüsü Himalay dağlarının ətəklərində yetişdirilən, dağ çayları ilə suvarılan çox keyfiyyətli Hindistan düyüsüdür. İstərilən, yəni həm ətirlidir, həm dadlıdır, həm də dəndən olacaq. Növbəti sponsorumuz Lord Günəbaxan tumları. Lord tumları 4 qat təmizləmə texnologiyası ilə hazırlanır. Yeni nəsil optik çeşidləmə avadanlığı yalnız yüksək keyfiyyətli tumların Lord markası altında istehsal olunmasının zəmanətidir və yalnız bundan sonra tumlar 2 qat qovrulur. Bu da tumların dadına biraz da dad verir. Ona görə gözəl bir axşam keçirtmək istəyirsinizsə dostlarınızla, onda lortumları alın, özünlə aparın. Məni güldürürdünüz ki, yaxşı. Qorxuram, onu güldürə bilmərəm. Yarımçıq qalar hər şey burada. Bizim qonağımız bugün Beynəlxalq Musiqi günüdür və Zəhra xanım Bədəlbəyli. Bizim həm dostumuz, həm istedadlı piyanoçu, şairə, ingilis dilini nacüz bilən bir adam. Prosta krasavici. Prosta bizim qonağımızdır. Zəhra, xoş gəlmişsən. Sabahınız xeyir. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Gününüz mübarək olsun. Sizinlə bahəm. Necə oyandınız? Bizə birbaşa aidiyyatı var musiqi. Sən hər dəfə səni təqdim eləyəndə ola bilər ki, tamaşaçılardan kimsə deyir ki, Bədəlbəyli, bu Fərhadın nəyini görəsən? Soruşurlar. Fərhad Bədəlbəyli ilə sizin hansı qohumluq əlaqələriniz var? Ondan sonra da biz keçəcək o birisi. Okey. Bədəlbəyin, deməli, 6 uşağı var idi. Onların sırasında mənim babam
olmuşdu. Deməli, Əfrasiyab Bədəlbəyli getmişdi, Şəmsi Bədəlbəyli, sonra mənim babam Davud Bədəlbəyli. Və o, mənim anamın atasıdır. Mən anamın soyadını götürmüşəm əslində və Fərhad Bədəlbəyli mənim anamın əmi oğludur. Əmi uşağıdır. Bəli, ona görə də soruşanda həmişə belə qalırlar ki, sizin dayınız da əmivizdir, yəni atavızdır, yoxsa yəni soruşurlar. Mənim elə bir ki, dayımdır, amma dvayırdı, dayım. Bu qohumluq əlaqəsi var. Bəli, qohumdur. Birbaşa özdür, yaxın. Və bu genlər səndə də var, musiqiyə olan sevgi, bülbül, konservatoriya və s. Bax, Fərhad Bədəlbəylinin sənin musiqinə olan təsiri. Əlbəttə ki, uşaqlıqdan biz qulaq asırdıq. Onun konsertlərində olmuşam uşaqlıqdan, yəni 3 yaşımdan artıq konsertlərə gedirdim və çox belə qulaq asanda hər şeyi unudurdum, belə deyim də, yəni çox xoşuma gəlirdi və əlbəttə ki, musiqi zövqünü mənə öyrətdi. Formalaşdırıb, bəli. Çünki mən uşaqlıqda onların yəni evində çox olmuşam əlbəttə ki və misal üçün həm tək klasik musiqidən söhbət getmir. Hətta misal üçün biz harasa gedəndə o maşında həmişə Andre Bocellinin albomlarını onda səsləndirirdi. Yəni o zövq, yəni həm ailəmdən, çünki mama da musiqiçidir. Həm Fərhad müəllimdən əlbəttə ki onu öyrənmişəm. Başqa bir məsələ də var. Bəli. Sən demə Çingiz Abdullayev də sizin əminizdir. Nə gözəl belə genofondunuz var. Hə, burdan musiqi, burdan söz. Ona görə həm yazır, həm belə yazır, həm belə yazır. Bəli, mən doğrudan da çox bəxtəvər insanım ki, belə doğulmuşam. Amma əlbəttə ki, o hansısa faizdir də, yəni o varsa, onun üstündə işləmək lazımdır. Həmişə inkişaf etdirmək lazımdır, o istedad bir varsa. Cücərsin. Bəli, bəli. Ona görə də mən xoşbəxtəm ki, mənim belə qohumlarım var. Hətta mənim bibim var, Maya Bədəlbəyli. O mənim bibimdir, amma o da Bədəlbəylidir. O da şairədir, bəli, rəssamdır. Ona görə də hər tərəfdən... Yoldaşın soyadını götürüb. Yox, o mənim dayımın yoldaşı olmuşdu. Ona görə də onun... Bədəlbəyli. Yəni, Bədəlbəylilər, Rzayevlar, Abdullayevlar çox bir-birinə, yəni... Karması birdir, belə deyim. Ona görə də əlaqələr, qohum əlaqələri çoxdur və hətta artıq mənim, belə deyim, Çingiz Abdullayevın deməli, oğlu mənim digər qardaşımın qızını alıb, yəni Bədəlbəylini Abdullayev alıb. Belə, yenə də qohum oldu. Gözəl. Yəni, qıraqdan qız almırıq demək istəyir. Bizə özümüzə burada, bax, belə. Bu dünya musiqisi günüdür. Zəhra xanım kimləri dinləyir bu? Bizim estradadan söhbət gedir. Üzeyir Mehtizadən qulaq asırsan. Mən ona bir, iki mahnaya qulaq astım. Belə fikirləşdim ki, o insan istedadsız insan deyil. Sadəcə onun musiqisi çox bəsitdir. Yəni, və ona etiraf edək ki, çox təəssüf olsun ki, amma kütlə... Bəsit musiqinə daha tez qalır. Nəyə görə kütlə bəsit musiqini sevir? Əksəriyyət, kütlə demək. Əksəriyyət, əksəriyyət, bəli. Əksəriyyət ona görə sevir ki, artıq bu dəqiqə, yəni, belə deyim, hansısa dövrdə, hansısa 10 il var idi ki, televiziyada, radioda çox ona fikir vermirdilər. Keyfiyyətli musiqiyə. Fikir vermirdilər və klasik musiqisini alçadıblar bir az. Gəl, belə başlayaq. Nə deməkdir keyfiyyətli musiqi? Keyfiyyətli musiqi deyəndə biz nəyi nəzərdə tuturuq ki, deyirik ki, onlar keyfiyyətsizdir, bu keyfiyyətlidir. Not eyni notdur. Onu çətindir belə başa salmaq. Onu sadəcə eşidəndə, musiqiçi sadəcə onu eşidəndə, yəni, misal üçün, danışanda... Nitkə biz necə fikir veririk ki,
sözlərin quruluşu, cümlənin quruluşu, yəni düz olmalıdır. Orada da həmən qanunlar var, hansı musiqi cümləsi, melodiyanın cümləsi bu cürə olmalıdır, bu qanundur. Yəni o qanunu pozanda artıq o musiqi keyfiyyətsiz olur. Onu yəni peşəkar yazmalıdır ki, o keyfiyyətli olsun, qanunla yazılsın. Qanunu keçmək üçün də o qanunları bilməlisən ki, hansısa yenilik eləyəsən, orada bəli, improvizə elə. Amma improvizasiyanı da eləyəndə kimsə caz musiqiçilər, onların da qanun çərçivələri, müəyyən çərçivələri var. Onu da öyrənmək lazımdır ki, ondan çıxarsan sonra. Necə ki, məsələn, efir dili var, biz daha çox ədəbi ilə danışırıq. Bir də var ki, məişəti gətirirsən efirə, o biraz yaxşı görürsəmi. Eləcə də bəsit musiqi dediyimiz məişət musiqisidir. Və məişət olduğu üçün, məişət dilində danışdıq, bizə daha rahat anlayır tamaşaçı. Eyni də musiqini, məncə o məişət olduğu üçün daha tez qəbul edirlər. Çünki ədəbi ilə danışanda istər-istəməz müəyyən sözlər var ki, onların üzərində işləmək lazımdır. Yəni, anlamaq üçün biraz özünü çətinə salmaq lazımdır. Yəni ki, musiqidə də, musiqini anlamaq üçün də biraz beyni işlətmək lazımdır. Onda belə çıxır ki, indi cəmaat bir balca rahatlığa üstünlük verirlər. Bəli, yəni ümumiyyətlə, yəni bu dəqiqə mən görürəm ki, gənclər, onlar özlərinə o qədər də əziyyət vermək istəyirlər. Bəlkə zövqləri koranıb. Çünki biz musiqiçi deyilik, amma ki, biz yenə də keyfiyyətli musiqiyə qulaq asmağı üstün tuturuq. Məsələn, biri var ki, deyirsən ki, mən gözlədim, sən gəlmədin, niyə belə elədin və s. bu daha rahatdır. Nəinki, deyirsən ki, girdim bağa, mən gözlədim, yarın mənə bir busə versin, ləbləri belə oldu. Onu başa düşmək üçün biraz... Yəni, o da var. Ona gətirmək televiziyadır, radiodur. O zövqlü musiqi, peşəkar musiqi təbliğ olmalıdır. Bunun başqa bir yeri var axı. Heç bir radio, o siz dediyiniz, biz dediyimiz bəsit mahnıya üstünlük vermir deyil, bizim formata uyğun deyil. Amma bunun qarşılığında YouTube var. O var, o var. Onu biz, yəni, onu biz düzlədə bilməliyik, qarşısını ala bilməliyik. Amma, misal üçün, adi həyatda hansı insan klasik musiqiyə qulaq asırsa, o YouTube-da yenə klasik musiqisini axtaracaq da. Yəni, o zövq məktəbdən, ailədən gəlməlidir ki, insan onu axtarsın. Üzər, yəni, onun tipli mahnıları... Mən eşitmişəm ki, Üzər çox istedadlı piyanoçudur. Sən xəbərin var bunun? Onu mən eşitmişəm, amma özüm qulaq asmamışam. Biz neçə dəfə cəhd eləmişik Üzəri bura dəvət eləyə, hələ ki, alınmayıb. Zarafatsız deyirəm. Maraqlı, mən onu deyirəm ki, o insan istedadsız insan deyil. Yəni, belə deyəndə ki... Hər adam fortepianoda çala bilmir, ifadəyə bilmir. Əlbəttə ki, yəni, amma... Bilirsiniz necə? Mən, misal üçün, məktəbdə oxuyanda biz gedirdik filarmoniyaya, görürdük ki, misal üçün, hansısa gün hansısa məktəbini ora gətiriblər, hansısa sinifini, misal üçün, 160 nömrə, kim yaxında olmuşdu, filarmoniya daha tez-tez gedirdi, amma digər 134, 132, 190, yəni o məktəblərdən daha tez-tez gəlirdilər. Yəni, müəllimlərə demək lazımdır ki, uşaqları hansısa əyləncəli yerə aparmaqla yanaşı, klasik konsertlərə də aparın. Məktəblərdə, misal üçün, hansısa dünya görüşünə aid bir dərs olur, orada klasik musiqisini səsləndirin. Çünki bizdə adətən, çox təəssüf ki, ancaq matəm günlərində klasik musiqisi səslənir və çox insanlarda o asosiasiya var ki, bu matəm musiqisidir. Amma bu belə deyir. Siz nəyə görə bugün verirsiniz? Bəli, bəli. Yəni, bu ağır musiqidir, matəm musiqidir. Amma belə deyil. Deyirsən, Üzeyir fortepiano ifa edir. Şöhrət də gitara çalırdı. Okey. O da istedadlıdır, belə ki. Amma biz rəqəmləri gördük Şöhrət burada olandan sonraki rəqəmlər, reyting göstəriciləri. Nəysə. Dünya musiqisi və Azərbaycan musiqisi. Bəli. Biz bunu müqayisə eləmirik. Sadəcə olaraq mən soruşmaq istəyirəm ki, sənin fikrincə, Azərbaycan musiqisində indi nə çatmır və əksinə nədən kifayət qədər bolluq var? Bizim musiqimiz ümumiyyətlə çox zəngindir. Çox zəngindir. Həm xalq mahnıları, həm muğamımız. Həm caz muğamı, misal üçün. Cazda bizdə öz üslubumuz var, yəni çox dərin, maraqlı sintez var. Ona görə də mən fikirləşirəm ki... Bu maraqlı sintez nə ilə bağlıdır? Çünki mən fikir vermişəm ki, azərbaycanlı cazmenlər
fərqli ifa edirlər. Bütün dünya deyir ki, siz bunu necə edirsiniz? Muğamın təsiridir, bizim klasik musiqisinin təsiridir, bizim xalq mahnılarının təsiridir. Çünki bizdə, yenə deyim, musiqi çox zəngindir, həm ritm baxımından, həm melodika baxımından çox zəngindir. Ona görə də peşəkar musiqiçilər onu çox rahatcasına eləyirlər, istedad olanda da o tam... geniş olur, çox dərin olur. Ona görə də digər insanlara, digər yəni ölkələrdə, xalqlara o çox maraqlı gəlir. Çox maraqlı gəlir. Mən bəli, onları eşidəndə, misal üçün Alim Qasımov oxuyanda onlar deyirlər ki, elə bir ki meditasiyadır. Yəni onlar üçün muğam meditasiya kimi bir şey belə gəlir. Kosmos. Bu arada deyim ki, bugün hətta beynəlxalq yoga günüdür. Zərxan da yoga ilə məşğul olur. Mən də yoga ilə məşğul olam. Mənim necə yadımdan çıxa bilərdi bugün? Səni buyuram qırağa, bizim necə yadımızdan çıxa bilərdi? Siz heçin, mən gündəlik. Zəhra, mahnılar yazırdın, sözlər yazırdın. Bəli. Və bu sözlər gedib çıxırdı beynəlxalq arenalara. Eurovision'a da getirmiş. Bəli, Eurovision'a da getirmiş. Hansı mahnılar idi, zəhmət olmasa danışaq, sonra sənin yeni layihən haqqında danışacaq. Deməli... Tamuşaçılar ola bilər ki, düşünürlər ki, özləri dostları da çağırıb, oturublar, söhbət edirlər orada. Amma bax, bu yazdığı mahnılardan danışaq, sonra keçək növbəti layihələrə. Mən 2007-ci ildən başlamışam mahnılara sözləri yazmaq. Yazırdım həm rus dində, həm ingilis dində, sonra başladım Azərbaycan dində yazmağa. Və 2008-ci il üçün biz hazırlayanda o Eurovision mahnıları, mahnı müsabiqəsi Bakıda olmuşdu. Yəni biz həm bizim yerli bəstəkarlarımız o mahnıları göndərirdi, həm xaricdən də göndərmişdilər. Amma bizə bir neçə bəstəkar müraciət eləyəndən sonra bir neçəsinə mən söz yazdım. İlham Abdullayevin mahnısına yazmışdım. Aynur İskəndərli ifa eləmişdi. Və Elnur Nasamirin ifasında DFDD mahnının sözlərini yazmışdım. Göhər Həsənzadənin musiqisinə. Və həmən mahnı udmuşdu. Yəni, milli seçim turunda onlar qalib gəlmişdilər ki, bizi təmsil edəcəklər. 8-ci yer tutmuşlar. 8-ci yer idi. Birinci dəfə 8-ci yer çox uğurlu olmuşdu doğrudan da. Mən da çox gözəl idi. Bəli, mən eşidəndə ki, bu günə qədər ona qulaq asılır o mahnıya. Çox sevinirəm doğrudan da. Çünki üzərində çox çalışmışdıq və o sözlərində əslində mənim bütün, belə deyim, həyata baxışım orada əks etdirmişəm. Bəs bu ilki Eurovision mahnısında sizcə nəyi bəyənirsiniz, nəyi bəyənmirsiniz? Umumlu mahnı idi mi? O ritmik baxımından maraqlı idi. Ona görə də yadda qalırdı. İnsanların çoxlarına, belə deyim də, rəqs edirlər, xoşlarına gəlir. Mən yadma salmağa çalışıram idi o mahnını. Matatari... Yəni, o sözlər... Bəli, bəli. Yəni, amma o sözlər... Ümumiyyətlə, niyə biz Matahari-dən oxumalıyıq? Yəni, o mənə biraz qəribə gəlir. Çünki mən həmişə deyirəm ki, hər dəfə deyirəm ki, sözlərin mənası olmalıdır. Mənasız sözlər olanda düzdür. Ola bilsin ki, hansısa sözləri eləmək olar ki, yadda qalsın. Məsəl üçün, mən o günü taksidə getmişdim və bir mahnı var... Bu dünyanı sənin üçün dağıdaram. Deyirəm ki, okey, niyə onu, o dağıdaram sözünü, yaradaram sözünlə çox gözəl dəyişmək olar. Bu dünyanı sənin üçün yaradaram. Yəni, niyə dağıtmaq lazımdır? Biz yaradıcı insanlarıq, biz yaradıcı xalqıq. Yaradaq da, bu dünyanı yaradaq. Yəni, dünyaya təsir eləyək. Burada adama deyərlər, nə itirib də axtarırsan? Bəli, yəni, amma istərdim ki, onlar da bir eşitsinlər, qulaq asınlar, fikir versinlər də ona. Yeni layihəmiz haqqında danışaq. Yeni layihəm, deməli, 2 il bundan öncə biz Ceyla Seyidova ilə konsert eləmişdik Muğam mərkəzində. Onun adını da mən qoymuşdum, Musiqi Qüvvəsi. Çünki Silahlar Qüvvəsinin gününə düşmüşdü, təsadüfən 26 iyunda olmuşdu. Və Musiqi Qüvvəsi adını qoymuşam.
Ve indi fikirləşdim ki, bununla kifayətlənmək, pandemiya artıq keçir, yəni inşallah ki bitsin, konsertlərə start verilsin və biz istəyirik ki, Ceyla ilə sahib deməli Paşazadə ilə Tarzan, bəli. Və bir nəfər yəqin ki müğənni olacaq, klassik yəni opera müğənnisi olacaq. Və bir mix olacaq. Yəni, mən fortepianoda, tar, skripka və oxuyan. Ola bilsin ki, ora biz DJ-yi də qatacaq. Yəni, o biraz biz üzərində işləyirik və çox yaxşı, əla. Və onu, mən bir sirri də açım, o konsertə, o layihəyə həm yoganın, bir elementləri. Amma biz yoga eləməyəcəyik əlbəttə ki. Orada sadəcə məna olaraq insanın çakırları var. Yəni enerji çakırları. Onun üzərində yəni seçiləcək o əsərlər. Çakırlar uyğun gəlməlidir. Bəli, bəli. Və kim qulaq asacaq, onun bütün enerjisi balansa düşəcək. Və onu biz nəyə eləmişik, doğrudan da daha ciddi deyim, onu eləmişik ki, digər ölkələrdə Azərbaycan musiqisini təmsil eləyə, yəni təqdim eləyə. Çünki orada biz ancaq Azərbaycan əsərləri seçmişik, orada ifa eləyəcəyik. Fikrət Əmirovun, Qara Qarayevun və digərlərin, Əziz Əzizli. Yəni, orada maraqlı proqram olacaq, yorucu olmayacaq. Biz hətta Muğam mərkəzində seçəndə proqramı belə seçmişdik ki, yorucu olmasın. Orada həm Şindler siyahı filmindən, orada siyahı filmindən soundtrack ifa eləmişdik. Yəni, belə ki, insanlar yormasın, insanlar daha istəsin ki, klasik konsertə gəlsin. Deməsin ki, o, yoruldum, getməyəcəm daha klasik konsertlərə. Bu silsilə olacaq belə? Bu, fikirləşmişdik ki, inşallah Moskvada biz konsert eləmək fikrindəyik, sonra Amerikada, ABŞ-da. Kim aparır konserti? Tural Əsədov. Ben belə danışım, xoşum gəlsin. Bəli. Yoga da eləyərəm. Çakırlardan danışacaqsan ama hamısını ağzına. Deyir, istəyəsən, bak, seyir gəl. Sanki ona döndü. Xarı Bülbül Festivalından danışaq. Bəli. Bu yaxınlarda oldu Xarı Bülbül Festivalı. Hamımız çox belə səbirsizliyinlə, hamımız təlaş... Sevinclə və bilirsən, eyni zamanda həyəcanla izləyirdi, gözləyirdi bunu. Bizə nə verdi Xarı Bülbül Festivalı? Xarı Bülbül, bəli, mən orada olmuşdum 2 gün və 1-ci gün çox gözəl o hər bizdə yaşayan xalqının xalq rəqsləri, musiqisi, bəli. Yəni, o çox rəngərəng oldu, çox ürək açıcı oldu, yəni çox qəşəng oldu. Amma 2-ci gün nə qədər dərin, nə qədər geniş, yəni insanlar gördü ki, bizim elə bil ki, biz öz ruhumuza qayıtdıq. Yəni, mən belə hiss edirdim ki, biz tam öz yerimizdə, əlbəttə ki, öz yerimizdə, amma ruh elə bil ki, çox daxili rahatdıq. Bəli, ona qulaq asanda orada və o yayımlanırdı. Dünyanın çox yerlərdən ona qulaq asırdılar. Biz hər kəsimiz paylaşdıq. Bizim dostluğumuzda olan, ən azı dostluğumuzda olan xaricilər. Vətəndaşlar gördü. Bəli, onu gördülər və inanın ki, onların çoxu mənə yazmışdı ki, nə gözəl sizin musiqiniz var. Yəni, biz onu gördük ki, doğrudan da biz çox, bizim mədəniyyətimiz çox dərindir, çox zəngindir və o ifalar, orada bizim çox tanınmış İnsanlar hansılar ki, dünyada Azərbaycanı təmsil edirlər, onlar orada ifa ediblər. Yəni, bütün o ifalar çox dərin idi və inanın ki, orada əyləşmiş və bilirəm ki, televizor arxasında da əyləşən insanların göz yaşları dayanmırdı. Doğrudan da sevinç göz yaşları. Təsdiqliyirəm. Bəli, çünki orada Qarabağlıların yazdığı musiqisini Qarabağlılar ifa edirdi. Öz torpağında ifa edirdi. Bəli, öz torpağında. Çünki orada Şuşalılar
Ağdamlılar, bizimlər. Yəni onlar ifa eləyirdi. Və o çox təsir edici olmuşdu. Bir sözlə dünyaya səs sala bildik bəli. Bu festivalda. Bundan sonra da salacağıq. Bəli, bəli. Bizim qonağımız Zəhra Bədəlbəyli həm bizim dostumuz, həm bizim yaxınımız, həm istedadlı piyanoçu, şairə, mahnı yazan. Yəni, hər tərəfli, hər şey olub Zəhra Bədəlbəyli bizim qonağımız idi. Bugün Beynəlxalq Musiqi Günüdür. Təşəkkür edirik. Çox sağ olun. Sizə təşəkkür edirik. Evi Singer. Çox sağ olun ki, gəldin. Çox sağ olun. Bu pozitiv auraya görə. Təzə nə olsa xahiş edirəm, xəbər elə biz bu haqda danışaq. Mütləq. Çox sağ olun. Bizim tamaşaçılarımız biraz reklama baxsınlar, daha sonra növrəslilər olacaqlar burada. Artıq səhnəmiz də hazırdır. Buyurun. We'll be right back.
həvəsli. Gəl Arslan, gəl. Gəlin salamlayaq, alqışlayaq. Səhər səhər bax belə bizim üçün bu gözəl ifa ilə başlamaq. İstədim icazə verin, mən ağlayım. Yəni burada tək ağlamaq yox, bütün emosiyalar var idi. Arslan sabah xeyir olsun. Sabah xeyir olsun. Sabah xeyir olsun. Xoş gəlmisiniz. Dostlarımız da salamlayırıq. Çox sağ olun. Bir-birini hamısını təqdim eləyəcəyik mütləq şəkildə. Amma tamaşaçılarımıza xatırladım ki, Arslan bugün tək olmayacaq. Söz veriblər ki, Nurlan da olacaq. Söz veriblər ki, Tarlan da olacaq. Növrəslilər. Hələ yoldadılar. Bəli. Arslan, bugün Dünya Musiqi Günüdür. Bəli. Bugün bura gəlmişsiniz. Təşəkkür edirik. Çox sağ olun. Sizin gününüzdür. Musiqiçilərimizi təqdim eləyə zəhmət olmasa. İlk növbədə mən də salamlayıram hər bir bizi, bütün tamaşaçıları salamlayıram. Musiqiçilər. Bizim bir nömrəli musiqiçilər də Azərbaycanda. Bunlar demək olar ki, hər bir üzdə olan instrumentalistlərlə, oxuyanlarla, yəni bələm müğənnilərlə işləyirlər. Yəni, bunları tapmaq qeyri-mümkün bir şeydir. Yəni, bir yerə yığmaq. Səhərlər çıxırıq ki, musiqiçilərin vaxtı olsun ki, gəlsinlər bura. Bəli, hamısını bu saat işləyir. Birinci Elvin Bəşirov. Bir dənə. Hamı üçün eləyirsiniz, özünüz üçün düşələmirsiniz, özünüz üçün deyin. Fantomdan, bəli. Elvin, bəli. Onun qardaşıdır səhvələrdən. Yox. Yox. O, Emil Əliyevdir, o da gözəl zərb alətlərini də ifa eləyir, həm nağarada, həm bongillərdə. O da bizim, demək olar, bəlkə 15-20 ildir bir yerdə işləyirik, hələ hər birinə demək olar. Allah mehriban eləsin, burada deyiblər. Bəli, sonra bizim gözəl ifaçılarımızdan oradan başladıq. Adilin Mestiyan, Dadaşov Adil. O da doğrudan da, yəni, çox yaxın, hər biri yaxın, mənə yaxın olan qardaşlardır. O da gözəl musikçidir, sağ olsun, var olsun. Və salistlərimizi istəyirəm, qeyd edəyim burada, deməli, mənim gözəl qardaşım. Bəli, qardaş deyirik də bir-birinə, o qədər doğmayıq, o qədər, yəni... 20 ilə yaxındır bir yerdə siz. Doğrudan belədir. Artıq bir ailədir. Bəli, Pərviz qardaşımız, necə soyadı, necə qardaşımız, necə özümüzü... Əlikram oğlu, bəli. Əlikram oğlu. Nəfəs alətlər. Nəfəs alətlərində, bütün nəfəs alətlər, belə balaban, klarnet, saksafon, yəni həm milli tərzdə ifa eləyir, həm məsələn caz ifaçısı kimi də, məsələn mən çox yerdə görürəm ki, məsələn çox belə, həm də bizim konservatoriyanın, Azərbaycan Milli Konservatoriyasının müəllimidir. Xoş gəlmişsiniz, müəllim. Müəllim, tələbələrimiz bu sabah baxır sizə. Sizlə fəxr edirlər. Bir də ki, bizim əziz qardaşımız, Seymur qardaşımız. Soyadımız Seymur mənim, Heydərov. Xoş gəlmişsiniz, sağ olsun. Bəli, o da gözəl ifaçımızdır. Sağ olsun, var olsun və hər bir üzrə təşəkkür bildirəm ki, bu gün burada bizimlə sizin övrəsizlər. Gününüz mübarək. İstəyirəm geçmək əsas məsələ. Bugün Dünya Musiqi Günüdür, sizin gününüzdür. Adətən bugünü necə qeyd edirsən qardaşlardan bir yerdə olanda? Yəni, istər Şahin olsun, istər Nurlan olsun, istər Tərman olsun. Ev məktəbdir. Ev doğrudan məktəbdir sizdə. Bəli, mən deyərdim, bu tək bugün deyil Musiqi Günü. Musiqi günümüz bizim oktyabrın 1-i də var, Musiqi günümüz sentyabr 18-i də var, Musiqi günümüz... Bugün Musiqi günü necə... Bəli. Necə olub? Fransada olub ilk dəfə, deyəsən, mən bildiyimə görə musiqi günüyüm. Və həmən gün, deməli, bütün musiqiçilər hələ bilir ki, jam session kimi də çıxıblar, hələ bir yerdə ifa eləyib, çalışıblar bütün instrumentalistlər ifa eləsin həmən günü. Və yavaş-yavaş, əlbəttə ki, bu tendem yaranıb da bundan istər-istəməz və onların təklifi ilə də hələ musiqi günü kimi, demək olar, 100-dən çox ölkə bu saat onu qeyd edir musiqi günü kimi bugünü. Və bizdə hər gün musiqi günüdür. Evdə. Bizim ailədə, bəli. Biz bilirsiniz ki, yəni, musiqisiz mən öz günümü, yəni, ömrümü, yəni, düşünmürəm ki, hələ gün ola bilər ki, mən musiqisiz yaşaya bilim. Ona görə də hər günüm musiqi ilə bağlıdır və mən deyərdim ki, hələ bir gün olmur ki, mən ifa eləməyim, mən istədiyim, məsələn, ifaçıya qulaq asmayayım. Bilirsiniz ki, mənim yaradıcılığımız şahəlidir. Yəni, tək klasika deyil, tək caz deyil, tək muğam deyil. Yəni, ümumən, mənə deyəndə ki, hansı musiqiyə qulaq asırsam, mən deyirəm, mən yaxşı musiqiyə qulaq asıram. Yaxşı musiqi nədir? Bax, bayaqları biz Zəhrə ilə də bu barədə danışırdıq. Yaxşı musiqi deyəndə sən nəyə nəzərdə tutursan, Arslan? O, hər insan üçün fərqli ola bilər, amma əlbəttə profesional... Hansısa bir meyar var ya? Bəli, hansısa profesional, məsələn, ifaçıdan soruşursam,
biz mən deyərdim ki, bizim zövqümüz fərqlidir də. Mənim üçün gözəl musiqi ola bilər ki, məsələn, çoxları üçün gözəl olmasın. Mən ola bilər hansısa avantgard musiqiyə qulaq asım. Bu mahnının musiqinin çətinliyindən mi asılıdır, ifanın texnikasından mı asılıdır, yoxsa ki onun ahəngindən və doğuran hisslərdən asılıdır? Həm də professional musiqiçinin dinlədiyi musiqi ilə sıravi vətəndaşın dinlədiyi və anladığı, qavradığı musiqi fərqlidir axı anlayışlar. Əlbə. Necə seçir zövqlü musiqini sıravi vətəndaş olaraq? Mən həmişə deyirəm ki, aparıcı geri dəvət elədiyi qonaqdan daha savadlı olsun. Mən məsələn bu gün məsələn görürəm ki, mənə danışdırırsınız. Mən dələyəm. Yəni mənə danışdırmadın, mən dayanacağam. Mənə sual vermək lazımdır ki, mən cavab verim. Yo, doğrudan mələyəm. Mən dinləməyi çox xoşlayıram. Aha. Yəni mənim geri sual versin ki, bu necədir? Mən ona cavab verim məsələn də. Və bu gün də təşəkkür edirəm ki, yəni çox gözəl suallar verirsiniz. Qayıdaq mövzuya. Əlbəttə ki, yenə də deyirəm də, məndən soruşanda ki, hansı musiqiyə qulaq asırsan, mən deyirəm zövqlü musiqiyə, hansı janra qulaq asırsan, hansı ölkənin musiqisinə qulaq asırsan, mənim üçün fərqi yoxdur hansı ölkənin musiqisidir. Ola bilər bugün mən məsələn köklənim klassikaya, mənim klassikaya qulaq asım, dünya klassikasına qulaq asım, məsələn hansısa orkestra, simfonik orkestra, kamerin orkestra qulaq asım. Ola bilər hansısa bir həftədən sonra məsələn başlayım caza qulaq asmaq, ki Cəri də qulaq asım, Oscar Peterson-a, bu həftəlik dəyişir, gündəlik dəyişir, yoxsa hər saat dəyişə bilir? Məsələn, olur ki, o bayağı musiqilər var, hep saat qulaqlarımızda çoxdur da onlar. Onlara qulaq asanda bütün günü mənim qulağımda o gedir. Özünün asılı olmuyor. O qədər, o virus olur, düşür məsələn kompüsərə. Ondan sonra təmizləyə bilmirsən, aparırsa ki, bunu təmizləyin, bax o cürlə. Yəni, o bayağı musiqiləri biz geri qoruyaq da qulaqlarımızı ki, bayağı musiqilərini, bəli 100% qoruyaq. Yəni o göz kimi olsaydı, onu qapadmaq olsaydı, mənim üçün çox gözəl olardı ki, onu qapadım. Baxmıram. Qulaq asmayım da, bəli, mən bunu eşitmək istəmirəm. Yəni, əfsuslar olsun da. Arslan, bax, tarda caz deyəndə yadımıza siz düşürsünüz. Bəs niyə az-az görsənirsiniz efirlərdə? Ehtiyac görmürsünüz, yoxsa necə? Bilirsiniz, az görsənməyimiz ona görədir ki, biz nəsə göstərmək istəyirik. Yəni, mən hər gün çıxa bilərəm, hər gün efirdə mən özümü göstərə bilərəm. Başlayacaqsa sual verməyək ki, məsələn, bu pəncə haradandır, məsələn, saatın nədir? İnandırıb zəni ki, bizə suallar bitirəcək. Əsas bizə sənin mahnılarını nədə tuturam da. Kimi çatdıra bildim, yəni, bildiniz nələri demirsin. Məsələn, dünən haradaydınız, maşınınız hansıdır, məsələn, nömrəsi nədir, məsələn, belə-belə suallar araya çıxır. Bayağı musiqi kimi, bayağı musiqi kimi, bayağı üçün gəlməmişik biz bura. Biz gəlmişik sənət göstərək. Sənət göstərmək üçün sənət hələ-bələ deyil. Bu gün mən götürürəm sənət. Mən 30-dan ildən çoxdur ki, mən sənətlə məşğulam da. Mən Bülbül orta səs musiqi məktəbini bitirmişəm. Azərbaycan birinci akademiyanı bitirmişəm. Bakalavr, sonra Azərbaycan Milli Konservatoriyası magistraturunu bitirmişəm. İcazə verirsən sözü buyurun. Burada kəsim. Çünki biz xəbərlərə baxaq. Daha sonra keyfiyyətli musiqi dinləyəcəyik burada. Hamımız davam eləyəcək. Buyurun, xəbərlər olsun. Öyrənək ki, o musiqini necə gəlik baharım, sevgilim seyrə çıxar. Burada gəlik baharım, gün açır qəlbimizin ən şirin arzuları. Gün açır qəlbimizin ən şirin arzuları. Anadır arzulara hər zaman qarabağ. Danışan dil dodağım tar kəman qarabağ. Qarabağ, canı qarabağ, ata yurdu. Anadır arzulara Qarabağcanı Qarabağ ata yurdu. Qarabağcanı Qarabağ ata yurdu. Müzik
Tarlalarında neçə qəhrəmanlarım var. Tarlalarında neçə qəhrəmanlarım var. Əməyi güllər aşan xanları dünyada var. Əməyi güllər aşan xanları dünyada var. Anadır arzulara hər zaman qaraban. Danışan dil dodağım tar kəman qaraban. Qaraban can qaraban. Canımızla bağlıyız bu cahana bu eləyə sıralanıb da kimi gəlin verəyə elə canımızla bağlıyız bu torpağa bu eləyə sıralanıb da kimi gəlin verəyə elə Bacım gel kardeşim, bir olan yumruğ olan, sinesin ağlanmasın, ölülmesin bu toprak. Gel bacım gel kardeşim, sinesin ağlanmasın, ölülmesin bu toprak. Yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycan. Hey! Yaşa, yaşa. Yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa. İtibarən operativ qərargah mütləq qərar qəbul eləməlidir ki, bu toylar başlasınlar. Sabahınız xeyir olsun, xoş gəldiniz. Mübarək olsun. Bugün musiqi günüdür. Təşəkkür edirəm. Ne güzel gün. Çox sağ olun. Doğrudan da çox güzel bir günə bizi dəvət eləmişsiniz. Çoxdandır
Efirlərə çıxmırdı. Heç yerə getmirdi. Bu cibit oldu, mən deyərdim. Həm də musiqi günə əlaqə. Çıxırıq, amma belə də belə dördümüz, dördümüz üçümüz yenə çıxmırıq. Xatırladım ki, ailəmi xatırladım ki, qonaqlarımız Arslan, Tərlan və Nurlan Növrəsilərdir. Şahin necədir? Şahin də yaxşıdır. Haradadır? Bu arada biraz nahara doğru bundan sonra ola bilər ki, o da inşallah aktivliyi bərpa eləyəcək. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun, bir daha bayramınız mübarək olsun. Bugün sizinlə burada görüşmək. Əslində mənim imkanım olsaydı, indi mən xahiş eləyərdim efir rejissorlarından ki, bizə 1-2 saat də artırsınlar ki, biz sizə qulasaq. Amma təəssüf ki, bu olmayacaq. Ona görə biz çalışacaq ki, olmayacaq deməyək. Ola bilər. Həmcə ola bilər, həyatdır. Şahini də salamlayırıq buradan, yeni gəlmişkən. Və Şahin də o vaxta gəlib çıxa bilər. Olub efirdə, məsələn, efir gedib canlı efir olub, deyiblər ki, yarım saat uzatdıq efirin vaxtını. Olub elə bir şey. Məhbətdən hər şey üçün mən çox istəyərdim ki, bizim belə lüksumuz olsun, amma biz bu söhbətdən vaxtı alsaq, uzatmayacaqlar dəqiq. Ona görə keçə suallara. Veriş başlarında 3 ən sevdiyim mahnınızı qeyd elədim. Mənə nə maraqlıdır? Biz bu ayaq Arslanla da bu haqda danışırdıq. Zövqlü musiqidən danışırıq. Arslan dedi ki, mən bir həftə olur caz dinləyirəm, bir həftə başqa musiqi dinləyirəm. Siz profesional musiqiçilərsiniz, siz yaradıcı insanlarsınız. Bizə maraqlıdır ki, bizi izləyən sıravi vətəndaşlar var, valideynlər var. Biz bundan sonra gələn nəslə, o zövqlü musiqini necə aşılayaq, zövqlü musiqi dediyimiz nədir, necə izah edək ki, və yaxud məktəblərdə mi hansı işlər görülməlidir ki, musiqi zövqümüz doğru formalaşsın? Sizin sözünüzə qüvvət olsun. Bildiyiniz kimi biz bu Sovet dövründə yaşadığımız zamanda nəğmə dərsləri keçirdik, xor dərsləri var idi. Yəqin ki, indi həmən fən yenə də öz qüvvəsindədir. Peşə səviyyəsində, bakalavr səviyyəsində, magistr səviyyəsində olsun demək istəyir. Bəli, bəli. Oxuyandan sonra danışmaq hər adam. Yenə də düzgün təbliğat olmalıdır, təbliğat düzgün olmalıdır. Çünki bu dəqiqə bilirsiniz ki, 21-ci əsrdə hamının əlində öz televizoru var, istədiyi şeyə baxır, istədiyi məqamı yazır, nəyə istəyir ona baxır. Amma biz bir vasitəçi telekanal, radio olaraq biz gerək düzgün təbliğat aparaq. Çünki bizim Azərbaycanımızın çox dahi, yəni dünyavi dahi sənətkarları var. Onları yaşatmaq lazımdır, onları qorumaq lazımdır gələcək nəslinin sayəsində. Biz çox istəyərdim ki, bizim hamımızın əlimizdə belə bir imkan olsun ki, düzgün olanı təbliğ eləyək. Amma bizim hamımızdan fərqli olaraq Tərlanın bu imkanı var və o təbliği eləməyi də qafiyə ilə eləyə bilir. Şair Tərlan Növrəsli. Təşəkkür edirəm. İstəyirsiniz, dedilər ki, musiqiçilər də hazırdır, hər şey hazırdır. Arslan müəllim dedi. Yəni, söhbətə başlamadan bir romantik fəlsəfi şeirlə başlayaq. Böyük məmnuniyyətlə. Başlayaq. Bizim dostlarımız bizi müşahidə eləyəcəklər. Bəli, məsələn. Sevgilim. Sevgilim. Başlayaq. Bu yerlər bizim üçün dardır, sevgilim. Gəl uçaq göyləri orada yaşayaq. Göydə nə istəsən vardır, sevgilim. İnsan oralara basmaya bayaq. Bərabər yeni bir dünya yaradaq. Sən mənə Həvva ol, mən sənə Adəm. Yerdə olmayan bir məhəbbət quraq. Bilməyək, nə demək. Qüssə, kədər, qəm, hamı bizi bilsin, yaradan doğan. Yalnız biz tanıyaq Allahımızı. Doğub törədərik 1 milyon insan, sevib böyüdərik övladlarımızı, yerdəki 1 ili 1000 il yaşayaq. Dünyalar qocalsın, biz cavan qalaq. Sən mənə arxı ol, mən sənə dayaq. Evimizi gülşəndə, güllərdən quraq. Yaşayaq, sevilək, sevək, sevdirək. Qoy bizim dünyamız firavan olsun. Arzularımıza çataq, ölməyək. Sonsuz yaşamağımız avand olsun. Nə olar, gəl uçaq bugün göylərə, biz bütün çirkablardan uzaq olaq. Sevib bir-birimizi, verib əl-ələ yerdə olmayan bir məhəbbət qurar. Təşəkkür edirəm.
heyecanla qafiyyəni təbliğ eləmək deyir də, bunu bilənidir də. Deyəni bilənidir. Düşündüm ki, özüm haqqında danışmaq bu mövzulardansa, romantik fəlsəmi, xalqa bu şeiri çatdırmaq da... Sarlan, oradan da bu şeirin çox gözəldir. Yəni, mən sənin oradan da oxucundan belə deyək, gizlin oxucundan. Yox, yəni biləsən də belə danışa bilmir, heç kimsə efektə danışaq. Amma mənim çox xoşuma gəlir bu şeir, doğrudan. Çox dərin mənalıdır, adam... Və səmimidir, ən əsası oldu. Biraz dərin mənalıdır. Xəbərim var idi, yəni. Xəbərim var idi. İmkan var idi. Gördüm ki... Əgər kimsə Tərlanın kitablarını oxumaq istəyirsə, müraciət edirlər. Bəyək, bu vaxtda biz danışırdıq ki, bizə kitab ver, tələbələr olurlar, bəzi dinləyicilər olurlar ki, biz kitabı əldə eləmək istəyirik. Bu kitabları elektron variantda tez bir zamanda əldə eləyə biləcəksiniz, internetdən yükləyə biləcəksiniz və oxuya biləcəksiniz. Bizdə bu kitabın bir qabıl özü də var. Bu, əvvəlki kitabdır, ilk kitabdır. Digərinin elektron versiyasının belə bir üz qabığı olacaq. Kitabyurdu.com saytında demək olarmı? Olar. Oradan indirəcəklər. İlk Azərbaycanın şehir kitabıdır və orada Qarabağımı gəlir. Axır ki, keçdi bütün yoxlamalar. Qarabağımı gəl. Pınan. Kitabyurdu.com. Kitabyurdu.com saytından bu kitabı tez bir zamanda yükləyə biləcəksiniz. 11 liraya hal-hazırda. Saç qiymətini də qoydular. Manatla biraz da aşağı olaq. Biz reklamlardan sonra üç qardaşın üçünü də səhnəyə dəvət eləyəcək. Biri ifa eləyəcək, biri oxuyacaq, o birisi şeir deyəcək. Bunu artıq hazırlaşmışıq, bizim dostlarımız da buradadırlar. Biz reklamlara indi ayrılırıq deyəsən, səhv eləmirəmsə və daha sonra növrəsi qardaşlarıyla bir yerdə, musiqici dostlarımızla bir yerdə göstərəcəklər. Sponsorlarımızı da deyək, əldən çıxsın deyək ki və... Verilişimizin sponsoru Təbəssüm çayları. Ələ gəlsin. Ələ gəlsin. Yox, bizdən çıxsın, ələ gəlsin. Təbəssüm çayıdır dostlar. Dadı bir qamot ətri və rəngi ilə təbəssüm çayları tam bir yenilikdir. Ləzzəti ilə üzünüzə təbəssüm bəxş edən əsl Seylon keyfiyyətli iri yarpaqlı təbəssüm çayları artıq süfrəmizə yol açıb və günə bir fincan təbəssümlə başlayırıq. Çünki artıq təbəssüm vaxtıdır. Əgər hər hansı bir qüsurunuz olduğunu hesab edirsinizsə və daha gözəl görünmək istəyirsinizsə, müraciət edin Baku Medical Plaza Samin Estetik Mərkəzinə. Çünki gözəllik anlayışı şərti olsa da gözəl görünmək hər kəsin haqqıdır və istəyidir. Təbii gözəlin açarı isə rinoplastikada gizlənir. Azərbaycanın təbii rinoplastik əməliyyatlarında uğurlu həkimi Samin Samin sizə Baku Medical Plaza-da gözəlinizi geri qaytaracaq. Uzman doktor Samin Samin estetik cərrahənin hər döv əməliyyatları ilə sizin yolunuzu gözləyir. Ətraflı məlumat üçün 050-600-04-44. Yox, əgər saç problemi yaşayırsınızsa, o zaman yenə müraciət edirsiniz Baku Medical Plaza-nın saç həkimi mərkəzinə. Gözəl saç arzusunu sizdə Azərbaycanın ən tanınmış 8000-dən çox saç həkimi təcrübəsi olan Baku Medical Plaza-nın yeganə saç həkimi mütəxəssisi Orxan Güllü gerçəkləşdirəcək. Profesional xidmət və dünya standartlarında ən son yenilikləri ayağınıza gətirən Orxan Güllü sizi gözləyir. Qəbuluna yazılmağa tələsin, çünki konsultasiya ödənişsizdir. Əlaqə nömrəsi 055-807-8090. Əgər uşaqlarınızda iştahsızlıq, ürək bulanma, gecələr yatan zaman ağız suyunun ifrazı, dişləri qıcama kimi əlamətlər varsa, uşaqlar üçün xüsusi hazırlanmış verazol tublarından istifadə edə bilərsiniz. Verazol tubları yerli təsir göstərərək kliniki nəticənin tez əldə olunmasını təmin edir. Böylər üçün tablet forması da mövcuddur. Verazol sağlamlığın keşində olun. Mən öz növbəmdə keçirəm sponsoruma. Mən elə belə musiqi müşahidə eləməmişdi bu arada. Sponsorumuz Təqiq Ticarətin təqdim etdiyi Şaflo Basmati düyüsü Himalay dağlarının ətəklərində yetişdirilən, dağ çayları ilə suvarılan çox keyfiyyətli Hindistan düyüsüdür. Gözəldir, dadlıdır, ətirlidir, ən əsası isə artımlıdır. Şaflo Basmati düyüsü düyülərin şahıdır. Növbəti sponsorumuz Lord Günəbaxan tumları. Tum çitləyəcəksinizsa, onda mütləq Lord tumları olmalıdır. Lord tumları 4 qat təmizləmə texnologiyası ilə hazırlanır. Yeni nəsil optik çeşidləmə avadanlığı, yalnız yüksək keyfiyyətli tumların Lord markası altında istehsal olunmasının zəmanətidir və yalnız bundan sonra tumlar 2 qat qovrulur. Bu da tumların dadına biraz dad verir. Vakum duzlama texnologiyası ilə hazırlanan Lord tumları dadı sizi valeh edəcək. Qısa reklam fasiləmiz var. Daha sonra növrəslilər burada öz məharətlərini göstərəcəklər. Görəcək fəaliyyətləri nədən ibarətdir? Hamısını baxacaq. Mm-hmm.
sarı çiçek durmalarla gel, gel. Sirleri gösteren aynalarla gel, gel. Karanlık dolmayan dünyalarla gel, gel. Yine de gel benim dünyama gel, gel. Benim sevdama gel, gel gözümü nurdan çalmağa gel, gel. Özümü gururdan almağa gel, gel sözümü yere salmağa gel, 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 yine de gel. Benim sevdama gel, benim sevdama gel, gel. Benim ilhama gel, gel şiirlerimin menalarında gel, gel. Eserlerimin misralarında gel, gel. Arzularımın hayallarında gel, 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 gel. Benim ilhama gel, gel. Benim dünyama gel, gel. Dünyamın sevda adlı küçesine gel, gel. O küçenin eşk dolu menziline gel, gel. Yegane sakinine gel, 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 gel. Yine de gel benim dünyama gel, gel benim Şuşama gel, gel. Turş suyaylağıma gel, gel İstabulağıma gel, gel obama ocağıma gel, gel evime kucağıma gel, gel. Herlanlar oylağıma gel, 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 gel. Yine de gel benim Qarabağıma gel.
başladısa, demək bu həftə ən yaxşı həftəniz ola bilər. Ehtimalı var. Beynəlxalq musiqi günündə musiqi danışır və qonaqlarımız da əsl Azərbaycan musiqisinin əsl təbliğatçıları və bütün dünyaya səsimizi çatdıranlar növrəsində qardaşlar. Nurlan, Tərlan, Arslan. Şahin də haradasa indi. Ola bir şey içimizdə baxır. Bizə növrəsilərdir. Əvvəldə Xarı Bülbül. Dalıcan Qarabağ, Cənnətim Qarabağ, Ardıcalı, Üzeyir Hacıbəyli, Cəngi. Mənə gəlir, üçü də çox gözəldir indiki günümüzə yaşadığımız dövran üçün. Bəli, təşəkkür edirəm. Elə bu məqamda mən Tərlanın elmi işinə toxunmaq istəyirəm. Elmi işin adı Şuşa Mədəniyyət Paytaxtıdır. Bəli, bir bağlıca daha qlobaldır, retrospektiv reanimasiya təhlilidir. Amma bəli, Şuşa Mədəniyyət Paytaxtı. Nə vaxt başlanılıb bu elmi iş? 2018-də başlanılıb. Bəli. Yox, mövzunu dəyişdirmişəm. Cənab prezidentimizin Şuşanın mədəniyyət paytaxtı elan etdikdən sonra. Amma yəni Şuşa idi, amma mədəniyyət paytaxtı olmasını yeni dəyişdirdim yəni. Ki daha qlobal olsun, daha aktual olsun. Müdafiəsi nə vaxtı? İnşallah, yəni bu elmlər doktoru səviyyəsi bir balaca başqa-başqa nüanslar var. İnşallah. Mən bilməyə bilərəm. Yazıram, yarısın yazmışam. Başqa kitablarını da məşğulamağa. Mən Cırtdanı mənzum etdim, məsələn, Nəsirdir. Yəni, Cırtdanı nənələr danışırdı. İndi gözəl şeirlə deyə bilər hazır vəziyyətdə. Mən Səməd Vurğun, Allah rəhmət eləsin, onun Aygün poemasının davamını yazmışam. Aygün poeması 2 demək olar. Belə 110 şeir yeni Qarabağıma gəl. İlhamınız nədir? Sevgi. İlhamım burada bu şeirin gözəl vurğuladınız. Bu 110 şeirin altında hər birinin altında İlham Pərim yazıb ilhamı bildirmişəm. Var. Yəni kitab yurdu.com-dan endirib hər bir İlham Pərimi baxa bilərsiniz. Yəni orada dırnaq arası da İlham Pərləri var. Yəni onları siz anlayacaqsınız. Aha. Ağladı İlham Pərliklər. Nurlan, bizim canlı ağrımasın. Bizim 4 dəqiqəyə yaxın vaxtımız var. Nə təklif eləsəz onu da eləyəcək indi. Yəni, sizin üçünüzdən bir yerdə, bizim baburda istər mahnı olsun, istər rəqs olsun, istər nə bilirəm, baxın, istər sizə də söhbət olsun. Söhbət məncə az oldu, söhbət eləyə bilərik. Gəlin onda danışaq ki, planlar. Biz sizdən nə gözləyirik? Əslə, bu 4 dəqiqə çox sığacaq mı bu? Onda çox sürətli olsun danışaq. Çox tez danışaq. Yəni, bax, planlarınız da tez bir zamanda, nə işləməkdir, siz nə inəcəksiniz? Çox, yəni, qalabal məsələdir də o planlar. Yəni, planlar plandan plan həyata gəlir, yəni, arzudan arzu doğru deyirlər. Ona görə də bu sığmaz o bizim dəqiqələrə. Amma həlbəttə ki, biz öz dinləyicilərimizi sevindirəcəyik və mütəmadi olaraq konsertlər istəyirik. Yəni, o bizim canımızda, qanımızdadır. Biz səhnəsiz qala bilmərik. Səhnəsiz sənətkar, ifaçı sənətkar. Səhnəsiz qala bilmir. Yəni, mən Azərbaycan Milli Konservatoriyasında hal-hazırda da işlədiyim dövrdə öz piyano uçumu ilə otururam konsertləri, 300-50 konsert məsələn, tələbə gəlməyib məsələn, özümüzü otururam məsələn, 40 dəqiqə bir konsert, məsələn, Hacı Xan Məhmədov, 40 dəqiqə Tofiq Başxanov konsert, məsələn, 3 hissəsi, yəni o da bir 40 dəqiqədir. Qoyur o notu qabağımıza, yəni, ələ istəyirəm ifa eləyim. Tələbələr arada gəlirlər, soruşurlar ki, biz məlim... Biz nə eləyək? Siz yorulmursunuz, biz dərsə gecikirik gəlir, amma görürük, siz məşq eləyirsiniz. Deyirəm, eşq var da, eşq. Bundan 5 sən darıxırsan konsertlər üçün, tədbirlər üçün, Azərbaycanın başqa dövlətlərdə təbliğ etmək üçün. Pandemiya ilə bağlı gedə bilmirsən, bilirəm. Amma indi nə bilin ki, bu verilişlərlə tezdən bir az... Bir növ verilişkar olmuşsun. Qayıtmışıq o proseslərə, o abuhavalara qayıtmışıq. Yaxşı ki, verilişlərimiz var, yaxşı ki, Azərbaycan mədəniyyəti, musiqisi güvənli əllərdədir, mən deyərdim. Sizin kimi musiqiçilərimiz varsa, doğrudan da güvənli əllərdədir. Adam soruşur ki, məsələn, siz... Şuşalısınız, belə soruşurlar. Biz özümüzü dərk eləyən gündən həmiş o barədə danışırıq ki, bizim babamız Mirzə Ələsgər Növrəz, yəni bu böyük söhbətdə bunun ayrıca bir veriliş lazımdır. Bunu ayrı veriliş. Bəli, 19-cu əsrin özünə yaşayıb yaradan şairlərinə olub, öz dövrünün gözəl şairi olub. Yəni, o Məclis-i Üns, Məclis-i Fəramuşan, onun iştirakçısı olub, hələ adlandırılı o vaxt. Mümrüsün Nəvvabın yaratdığı, Xurşud Mahan Atıvanın yaratdığı, bayaq mahnı oxuyurdu, Nurlan gördü. Həm də quda olublar. Gördü, sonra deyirdi, Qarabağ ata yurdum, bəli. Çünki doğrudan da bizim ata yurdumuz Qarabağdır, Şuşadır.
Və bilirsiniz ki, bu yaxınlarda Nurlan, buyur. Bu vaxta qədər bizdən soruşanda biz deyirdik ki, orada Şuşada Mirzə Əsgər Nurəsinin qəbri qalıb. Amma bu müharibələrdən sonra biz yəni bir video gəldi ki, biz gördük ki, o qəbri tapıblar. Qasım bəy Zakirin qəbri. Mirzə Əsgər Nurəsinin qəbri durur oradadır. Bu böyük bir sevindirici bir hal yani. Dostlar, gəlin bax indi burada özgə adam yoxdur. Siz bir də bizik, bir də tamaşaçılar. Bir də Azərbaycandır. Dünyada. Həmçinin. Yəni hamı özümüzdür. Bizə bir vaxt təyin edin ki, dördünüz nə vaxt gələcəksiniz? Şahini də çağıraq. Ki, bir yerdə bunu və mən də öz növbəmdə xahiş edim ki, onlar bütün iki saati biz ancaq musiqiyə həsr eləyək. Onlar. Bir beyt yadıma düşdü. Buyur. Hər işdə murad etmə, olmazsa inad etmə, haqdandır o, rədd etmə. Görəlim Mevla neylər, neylərsə güzər eylər. Arslan sözlərinə qoşulum, yəni eşq Allaha olan eşqdən söhbət gedir. Yəni sizin bizə eşqiniz, bizim xalqımıza eşqimiz, dünyaya, insanlara olan eşqimiz varsa, düşünürəm ki, hər birimiz də anlar. Bu günlər bax, imtihanı yola verib gəldim, şahin bir balaca royal olsa, məsələn, nisbətən, mən də bəzi nüanslar olsa onu bacarır. Çox sağ olun ki gəldiniz. Bizim qonaqlarımız Tərlan, Nurlan və Arslan növrəsləri idi. Bugün Dünya Musiqi günüdür. Çox sağ olun ki gəldiniz. Siz də sağ olun ki belə gözəl gündə bizi seçib çağırmışsınız. Çox sağ olun. Biz öz növbəmizdə tamaşaçılarla da sağollaşaq ki sizin də işləriniz var. Gedin bir işləndə məşğul olun. Amma bizdən sonraki verilişləri də qaçırmayın. Sağ olun, özünüzə yaxşı baxın. Bugün Beynəlxalq Musiqi günüdür. Təbii ki, danışan musiqi oldu və günümüz, həftəmiz belə gözəl başladısa, inşallah gözəl də davam edəcək. Mən də əminəm ki, belə başladısa 100% günümüz gözəl keçəcək. Hər birinizə uğurlar, işiniz avanda olsun, sabahınız bir daha xeyir olsun. Təşəkkürlər. Bir saniyə oturaq, bir də silahı.